Salamlayıram, qanı zəfər boyası,
kurtulu beşiği gibi himni ana laylasın. Bağışla ki halını soruşa bilmeyle, bağışla ki şekille danışa bilmeyle. Susurum senin kimi talihin illerle, süzülüp tebessümün bütün şekillerle. Seni salamlayıram cennetten esen külek, ilk defa şehit gibi doğum günün mübarek. Hərbi xidmətə tərtərdə başlamışdı. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimov da vaxtı ilə burada xidmət etmişdi. Səyid elə buradan səngəri tək başına keçən, nə qədər erməni faşistlərini məhv edən mübarizdən sanki güc alaraq səngəri genişləndirmək istəmiş, bütün bildiklərini əsgərlərə öyrətmişdir. 2016-cı il aprel döyüşlərində Azərbaycanın milli qəhrəman generalı Polad Həşimovla çiyin-çiyinə erməni qəhrəmanlarına qarşı vuruşmuşdur. Ordu sıralarına ehtiyatda olan zabit kimi tərfiz olunur. Polad Həşimovun ölümü Səidə çox pis təsir etmişdi. İkinci Qarabağ müharibəsinin başlanması ilə könüllü olaraq orduya yazılmışdı. Atasının yarım qalan işini tamamlamaq üçün cəbhəyə yollanır. Atasına bu xəbəri verdikdə onu daha da ruhlandıraraq, bəs sən almasan kim alacaq bu torpaqları demişdir. Bəli, bu torpaqları məhz o azad etməlidir. Axı bir hərbi sözü demişdir. İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra xarici jurnalistlərdən biri hər iki tərəfə, Ermənistan və Azərbaycan döyüşçülərinə belə bir sual vermişdir. Sizdən bir söz soruşum. Sizin neçə ölünüz var? Bizdə ölü yoxdur. Necə bəs? Bu qədər döyüşdə necə ölü olmadı? Axı qarşı tərəfdə çox ölü var. Bizim qazilərimiz oldu. Bizim qəhrəmanlarımız oldu, bizim şəhidlərimiz oldu, amma ölümüz olmadı. Thank you.
atasının dediğine göre bu iller ərzində en sevindirici haber ona Səid vermişdi. Oktyabrın 9-u. Ata İshal Rudda Şişqaya qayıb. Atası həsrətlə baxdığı Şişqayanı oğul düşməndən azad edərək onun arzusunu yerinə yetirmişdi. Bura ən əhəmiyyətli zirvədir. Aldığı bayrağı Səid ən yüksək zirvəyə sancdı. Dostları ona qədər desələr də formasını dəyişməmişdi. Onun forması xüsusi forma idi. Üzərində qırmızımtıl rəngləri onun komandir olmasından və kəşfiyyatda olduğundan bəyan edildi. O demişdi ki, qətiyyən düşmənin bayrağının altında mövqe tutmayacaq. Söz verdiyi kimi, alçaq düşmənin bayrağını indirərək komutan Azərbaycan bayrağını sancmaq istəyərkən Erməni snayperçisi tərəfindən vurulmuş və şəhid olmuş. Dumanlı dağların başında durdum. Dumandan özüme bir xeyme kurdum. Kesti hayalımdan öz gözel yurdum. Dumanlar başında dastana döndü. Dastana döndü. Kesti hayalımdan öz gözel yurdum. Dumanlar başında dastana döndü, dastana döndü. Dediler bülbülə çəmən yaxşıdır, İnsan çınla nəzar vətən yaxşıdır. Dediler bülbülə çəmən yaxşıdır, İnsan çınla nəzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı Gəncə könlü dastana döndü, dastana döndü. Xudayar qardaşım qəhrəman oldu. Adı da özü də dastana döndü, dastana döndü. Səyid qardaşım da qəhrəman oldu. Adı da özü də dastana döndü, dastana döndü. Bir öldük, min dirildik. Qudrədik, amma yıxılmadık. Əmanəti qanımızla, canımızla qoruduq. Ayrılmadı könül candan, unutmadıq, unutdurmadıq. İndi hesab vaxtıdır. İndi hesab vaxtıdır. İndi hesab vaxtıdır. Burada. Arif Bey'i. Burada. Sayın Eşizade. Burada.
necəsən? Yerin soyuq deyil ki. Şəhidlər soyuqda donmur anacan. Şəhidin çiçəyi solmur anacan. Şəhidlər heç vaxt ölmür anacan. Ömrü boyu oğlunla fəxr edəcək anacan. Yeah.
Evet mi? Öz arazinin bir karşında beş bin başkoru çeşitli katlanıyor. Ormanı torpalı, urtan çantan reli, ortadan kavallı. Zadenin yolu hamıya bir ders oldu. Zabit şerefini koruyan, adını uca tutarak tarihe yazdıran esir komandir, kahramanı. Misisiz hizmetin biz ucahtı, dünyaya tanıttı. Başımızı bir çertti, gururumuzu özümüze kaytardı. Deyirler, Hadrut Qarabağın açar idi. Bəli, onsuz Qarabağı almaq çox çətin olardı. Səyid, sən və sənin kimi qəhrəmanlar torpaqlarımızı murdar erməni faşilərinin işğalından azad etdi. Sağ ol, Səyid. Sənin sancdığın bayraq zəfər qazandırdı Azərbaycanımıza. Atasının verdiyi qərara görə Seyit Nofaloğlu Rəşidzadə doğma yurdu Füzulidə yaxınlarının yanında azad olunmuş müqəddəs məkanda dəfn olunacaq. Baş leytenant Seyit Rəşidzadə ölümündən sonra vətən uğrunda medali ilə təltif olunmuşdur. Biz fəxr edirik ki, sənin kimi bir misilsiz qəhrəmanın oxuduğu məktəbdə təhsil alırıq. Mənim olanı düşməndən azad edib özümə qaytaran Azərbaycan oğlu, səninlə fəxr edirik, şəhidim. Zaman bizim zamandır. Azərbaycan Qarabağ, Qarabağ Azərbaycandır.
Hörmətli qonaqlarımız var. Yaxşı olar ki, ilk sözümüzü Aqsaqqal yarışını seyrə zəhmət edirik. Həm də səhər yəndə dostudur, həm qoşudur, həm dostudur, məndən daha yaxındır. Sonra bizim burada hərbçilərimiz var, qəhrəmanlarımız var. Bunlar da bir-bir ordumuzdan danışsınlar, döyüşlərdən danışsınlar. Daha maraqlı olar. Sağ olun, diqqətinizə görə. Bu səhər olun. Hörmətli mərasim işçiləri, iştirakçıları. Azərbaycanın cəngəvər şairi Xəlil Rza Ulutürk'ün oğlu Təbriz şəhid olanda biz qonşuyduq. Mən dostum Zeynalla özümüzü birinci çatdırdıq. Hələ cənazə yoldaydı. Gəlirdi. Biz cənazədən də qabağa özümüzü çatdırdıq və Xəlil Rza rəhmətli bizi görən kimi belə kür səsinə qışqıra-qışqıra dedi, Seyran, Zeynal, mənə göz aydınlığı verin, Təbriz balam şəhid olur. Yəni bu mənim özümün şahid olduğum və eşitdiyim sözlərdir. Şəhid çox böyük qüvvət, çox böyük güçdür. Şəhid təhsil o demək deyil ki, biz hamımız. Onları yad edirik, ruhunu adına əziz tuturuq. Şəhid mənim aləmdə dünyada ən böyük güçdür. Təsəvvür edin ki, 2-ci Qarabağ müharibəsində 3000 şəhidimiz, siz bunlarda gücə baxın. 3000 şəhidimiz yerində yaşayan 50 milyon Azərbaycanlının qamətini dikərlər idi. Mən yadımdan çıxmamış bu təşkilatçılara minnətdarlığımı bildirirəm. Və yəqin ki, bu məktəbin müdiriyyətinə, yəqin ki, məktəbin müdiriyyəti də şəhidimizin valideynlərinə minnətdardır. Çünki Azərbaycanda yüzlərlə məktəb var və hər məktəbin şəhidi yoxdur ki, Səid bu məktəbin adını da öz bərqərar olduğu zirviyə qaldırdı. Səid mənim qucağımda böyüyüb. Vaxtı çox almaq istəmirəm. Deməli, o qədər şirin uşaqdır ki, o qədər istiqanlı idi. Bir dəfə bu Atatürk parkında bir
kafe var. Tek oturup orada çay içelim. Ben de bu binada yaşıyordum. Birden gördüm Seyit geçti. Seyit'in de 6-7 yaşı. Belden kimi geldi Seyran Emi? Otur dememiş, oturma. Dedim otur da bir oturak. Dertleşek. Gülümserdi. Peki de onda bugün müydü? Dertleşmek ne demekti? Ben bilirdim. Hiç soruşmadı ki dertleşmek nedir? Oturduk, çay içirdik. Atası Nofer aradan geçende bizi gördü, geldi, o da bize koşuldu. Koşuldu, belledi. Nofer, ah, senin o bak narahat eden bir sualın cevabını indi vermek istedim sana. Dedim, ah, gör dünya ne kâr, ne güne kalıpsa, dünya ne gündedirse, Seyran sahabet boyda kişi Seyit ile oturur. Oturmağa bir kişi yoktur. İndi Nofer başa düştü ki ben öyle çok nehey bir kişiyle oturup çay çektim. Bak burada sahneye 6 nefer çıktı heresinde. Portret, şehitlerimizin portreti. Düzü ben bir yaratıcı adam gibi yerimde pısıldım. Bir de narahat oldum ki evvela 6 niye? Rakam bizde dövüşler rakam 7'dir. Daire dövüm. Mükeddes 7 rakamı mükeddes rakamdı. Fikirleşmiştim sonra çıkanda dedim ki onu bir nefer daha ara veresinler. Olsun 7. Ama inandırım sizi. O bir bir. Haşimov burada falan kes, burada falan kes, burada. Ve Reşitzade Seyit hamısı getirer dedi burada. Bu çok mühteşemdi, bilmiyorum bu senaryo kimindi? Kim edip bunu? Müellim mi edip? Talebe mi edip? Şimdi biz de gerek bize konuşulan diyende bize yakışık kar edildi. Bak o detay dahiyana bir detay. Vətən müharibəsi qəhrəmanı Qasımovana və biz burada bütün Azərbaycan qəhrəmanları deyib. Bura bir neçə qəhrəmanla bir yerdə gəlmişik, döyüşçü yoldaşlarımızla bir yerdə gəlmişik. Bildiyiniz kimi 30 il idi. 30 il idi Azərbaycanın 20% torpaqları işğal altındaydı və biz istər milliyyətimiz olsun, istər ümumi lider Heydər Əliyev apardığı siyasət olsun. Bu istəyirdi ki, biz torpaqlarımızı sülh yolu ilə alaq. 30 ildir bu istiqamətdə gəlirdi və 30 ildə biz gücləşdik. İstəyir bu siyasi cəhətdən, istəyir güc tərəfdən, istəyir hərbi tərəfdən biz gücləşdik və müharibədə qalib olduq. Bu qalibiyyət tək, bayaqlı şairimiz deyir, 50 milyon. Bəli, 50 milyon yox. Yaxın 200 ildə bütün Türk dövlətlərinin içində birinci qalibiyyət bu qalibiyyət oldu ki, biz haqq yolunda döyüşürdük və döyüşdük qalib oldu. Bu döyüşün qalibiyyətində Azərbaycan kişilərinin ağzına kəlmə verdik, danışmalara söz verdik. Bir neçə kişi bir yerdə oturanda hərbidən danışır, şəhidlərimizdən danışır. Buradan mən birinci səfərdir, Səhid qardaşımızla tanımırdım və Səhid qardaşımız bayaqları özümü təqdim elədim. Biz Hadrutda döyüşmüşük. Mən üstənatı mənsubuyam. Hadrutda döyüşmüşük. Səhət qardaşımız da həmin istiqamətdə şəhid olubdur. Və atasına demək istəyirəm ki, biz orada tabi olan, biz Xocalıda olan kimi, ermənilər kimi biz elə də qansız döyürük. Biz müsəlmanıq. Tabi olanı biz tabi elədik. Tabi olmayanı, yəni demək istədiyim, Səhət qardaşımızın qanı yerdə qalmadı. Orada elə bir adam olmadı ki, tabi olmasın. Tabi olmayanda biz tabi elədik. Və mənim üçün xoşdur ki, belə bir məşrəflərdə belə bir tədbirlər keçilir. Müəllimlərdən xahişim odur ki, daim tələbələri vətənpərvər görüşsünlər. Hələ Azərbaycanın ərazi bütövlüyü, Qarabağımızın düşməndən azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuş bütün şəhidlərimizə Allah rəhmət eləsin.
adını Azerbaycan'ın kahramanlık sennamesine kızıl heriflerle hak etmiş kahraman şehidi Azerbaycan halkına bəxş eləyən əzizimiz çok hörmətli Nofel müəllim Qasımov. Əziz şəhid anaları, əziz şəhid valideynləri, əziz şəhid ataları, əziz şəhidlərimizin yaxınları, doğmaları, əzizləri. İllərdir, on illərdir canını Azərbaycan uğrunda sipər edən bizim qəhrəman qazilərimiz, müharibə veteranlarımız. Çox hörmətli pedagoji heyət, əziz qonaqlar və Azərbaycan xalqının gələcəkdə bütün Azərbaycan naminə bayraqları olacaq sevimli şagirdlərimiz. Mən sizi bu möhtəşəm tədbirdə hər birinizi salamlayıram. Salam, qarınaqlı mənasını çıxarsınlar. Qarın ortamlarına sağlıklar, patlamalı. Vatan müharibəsi başlayanda mən tamamlama hərbi hissələrinin birində Ehtiyat Zabit bölümünün komandiri təyin olundum. Hardasa sentyabr ayının sonlarında bizə bir nəfər zabit gəldi. Dedilər ki, könüllü. Kadrlar rəisi çağırdı, bu zabiti qəbul elə. Könüllü gəlib, Füzuli rayonundandı. Beləcə bizim iş tanışlığımız başladı. Hardasa mən 3-4 gün onunla bir yerdə olduq. Səyid Vəbamla danışmaq mənim üçün həm çətindir, həm də asandır. Niyə çətindir? Çünki mən doğma adamlarım haqqında keçmiş zamanda danışmaları nə bacarmıram, nə də sevmirəm. Asandır ona görə ki, düşünməyə ehtiyac yoxdur. Bu 3-4 günlük münasibətimiz zamanı Səyid mənim yanımda çox pozitiv, çox müsbət, şən. İndi burada siz onun şəklini görürsünüz. Bəziləriniz onu həyatda görməyib, amma mən onu yaxın məsafədən, yaxın təmasdan görmüşəm. Yəni, həqiqətən üzündən nur yağırdı. Yəni, insanın üzünə baxırdı, müsbət bir enerji gəlirdi. Bu çox çətin günlər idi. Bizim demək olar ki, oturmurduq. Heç uzanmağa, yatmağa deyil, oturmaq belə yox idi. Amma haradasa biz 5-10 dəqiqə boş vaxt tapan kimi səhidək tapdapırdı, onunla biraz söhbətləşirdik. Adamın bütün yorğunluğu, negatif əhval-ruhiyyəsi, əsəb, gərginlik hamısı çıxırdı. Və Səyid mənə yaddaşımda qalan zabitlərdən biridir ki, o tamamlama bölüyündə komandir olanda haradasa təxminən mən orada olduğum müddətdə bir 300-ə qədər zabit gəldi, getdi. Mən olduğum müddətdə bir 10-15 gün ərzində. Səyid o zabitlərdən idi ki, hər gün gəlib mənə deyirdi ki, komandir, mənə nə vaxt göndərirsin? Yəni bunu mən tam səmimi deyirəm. Bir neçə zabitim var idi ki, həmişə gəlib soruşurdu. Və neçə dəfə bizdə belə idi ki, yəni müharibə komitəsi təşkil olunmur, burada hərbiçilər də var, mülkçilər də var. Bilirsiniz ki, daimi ordu var, səfərbərlikdən çağırılanlar var və səfərbərlikdən çağırılanların bir toplanış məntəqəsi var. Onlar orada geyindirilir, lazımi ləvazimatlarla təchiz olunur, sonra nariyyat üzrə tələbat üzrə hansı hərbi hissədə ehtiyac varsa, hansı vəzifəyə gəlib oradan seçim aparırlar. Və hər dəfə bizim tabi olduğumuz korpusun hərbi hissələrindən kadrlar rəisləri gələndə Səyid ön sırada dururdu ki, bunu da görsünlər, bunu da aparsınlar. Hətta bir dəfə belə bir epizod oldu. Oktyabrın ikisi idi səhvələrimizdə, üçü yolu sağlığına. Belə bu sevinə-sevinə çıxdı ki, mən kadrlar rəisində nə lazımdır? Cavan döyüşçüdür, cavan oğlandır, könüllüdür, bacarıqlıdır, cüssəlidir. Hələ adın yazanda dedim, o hələ geyinməyibdir, cənab kapitan. O hələ geyinməyib, o hazır deyil. Hə, dedi, geyinməyibsə biz onu apara bilmərik. Gəldi sonra mənə öz etirazım bildirdi ki, niyə məni qoymadın gedin? Mənə onsuz da dostlarım forma göndərəcəklər, mənim formaya ehtiyacım yoxdur, lazım olsa atama deyərəm göndərər. Dedim, yox da qayda belədir ki, biz səni buradan geyindirməmiş, yola sala bilmərik. Belə bir insident hətta mənə zəfəsi qayıtdı ki, öz formanı verərdim, mən gedərdim. Dedim, nədir, mən burada bir belə zabitin içində formasız gedim, mülkü də gəzdim, sən
özüm kabul edemirsen, ama bana deyirsen. Neyse bunu növbəti günün səhərsi formalar geldi, giyindik, təhsiz elədik. Sifarişlər verdiler, zabitler. Herkes özü için isimlik yazdırma, şevronlar, petlitsalar, papara, kakarda, padonlar. Onlara sifariş verdiler, oradan sifariş verirdiler. Taksi sürücüsü rayonuna hazırlattırırdı, getirirdi. Mesela oktyabrın 3'üydü. Səhv eləmirəm, çünkü dünənlər ben qeydlərə baxırdım. Geldiler, şer qarışan vaxtıydı. Her bir sayarın birinden geldi, kadrlar gözler reisi besmeden. 5 nöfer zabit lazımdı, keşfiyat tank komandiri, not atıcı bölük komandiri, not atıcı tank komandiri. Dedim, yaxşı gəlin. Sıralı düzdüm, düzüldüler. Yenə həmişəki kimi səhət qabağa çıxdı ve bu dəfə mənim deyəcəyim başka bir söz, başka bir bəhanə yox idi. Yazdılar, götürdüler. Hansısa bir yarım saatte vaxt var idi. Yazıp götürürdüler adları, sonra gedirdiler. Her bir sakamanları bizden bir yarım saatlik mesafeden yerleşirdi. Orada, gerecağı oradaydı. Apardılar oraya ki onun peçatı olsun, imzası olsun, sonra gelip apardılar, aparsınlar seçilmiş sabitleri. Sait dedi, ne kadar vaxtımız var? Dedim, haradasa yarım saat vaxtımız var. O yarım saat ərzində vaxt tapdı, o hatta böyle tuş kabul eləməyə de vaxt tapdı. Sumkasını da yığdı ve geldi ve dedi ki, benim pagonlarım gelip çıkmadı. Dedim, ha, gelip çıkmayıp da indi taksi şoförü yəqin ki, geciye çatırlar ya sabah. Dedi, onu da öz pagonlarını ver. Ya bana pagon tap, ya da öz pagonlarını ver. Ben de geldim, dedim, gel otara. Açtım 5-5 oku, biz 5-5 okun içinde ehtiyat pagon, ehtiyat şerbi, hem şey saklayırıq. Götürdüm, verdim, dedim de, el çeklerine git. Geldik, görüştük, nömrələrinizi aldık, Bakıda görüşerek ve hakikaten de görüşe çok istedik, görüşe alınmalı. Ve bir şey demek istedim ki, insan öz əcəlini sevir. İnsan öz əcəlinin üstüne kaçır. Sait de bu şartlardan. Hamımızı hoş gördük. Bölüm məktəbi rəhbərliyinə belə gözəl tədbir keçirdiyinə görə və Səid Rəşidzadə kimi qəhrəman bir oğul yetişdirdiyinə görə təşəkkür edirəm. Demək, tədbir zamanının uşaqlar, hansı tədbiri hazır uşaqların sifətində, simalarında çox gözəl bir təbəssüm, çox gözəl bir sima gördüm. Onlar hiss olunur ki, onların hər birinin qəlbində bütün şəhidlərimiz Səid Rəşidzadənin kimsə altında yaşayırlar və bunu göstərdik şəhidlərimiz həqiqətən də sağdırlar, onlar əbəki olaraq Azərbaycan xalqında, qalbında yaşayacaqlar. Və Quran-ı Kerimdə dediyi kimi, şəhidlər, ölümlülər onlar Allahın dərgahında qidalanırlar. Səhid Rəşidzadə haqqında çox uzun uzadı danışmaq olar. Amma mən çox qısa bir məqamlara diqqətlər ölmək istəyirəm. Demək, ilin 5-ci fəsili adlı romanımı, Şimdi Qarabağ müharibəsində başlayan romanı yazarkən, demək, Səhid Rəşidzadə haqqında məlumatlar əldə etdim. Səhid Rəşidzadənin xidmət etdiyi hərbi hissə yollanmıyor. Demək olar ki, Səhidin, rəhmətli Səhidin döyüş yoldaşlarından, hərbi rəhbərliyindən, zabit yoldaşlarından, əsərlərindən tutulmuş hamısını söhbət etdim. Demək olar ki, Səhid haqqında kifayət qədər məlumat əldə etdim. Məlum oldu ki, Səhid nə qədər cəsur komandirdirsə, bir o qədər istiqanlı, gözəl insan, xoş xasiyyət, insanlara qəlbini yol tutabilən gözəl bir Azərbaycanlıdır. Səhid nə qədər dönməz, inatkar, qəhrə komandirdirsə, nə qədər şücaətli bir əsgərdirsə, bir o qədər dostlarına, yoldaşlarına sədaqətli, sevimli bir insandır, bir Azərbaycanlıdır. Demək, en sayılı hərbi hissəyə mən gecə saatlarına çatdım. Hələ o vaxt Səhid haqqında heç bir məlumatım yox idi, amma məlumat əldə etmək istəyirdim. Hərbi hissə artıq demək olar ki, son axşam dövrüşü etmişdim. Mən hərbi hissənin əsərlərin arxasından keçib hərbi hissə rəhbərliyinin otağını yollandırdım. Amma hərbi hissənin siyasi rəhbərliyinin çıxışını dinlədim. Qulağıma təsadüfən Səhid Rəşidzadənin adı gəldi. Demək, məlum oldu ki, Səhid Rəşidzadə döyüşdən əvvəl bütün əsərlərin, bütün hərbi hissənin bir nümunə kimi haqqında söhbət salaraq onu yad etdikdən sonra döyüşə gedirdilər. Çünki Səhid öz hərəkəti ilə, keçdiyi döyüş yolu ilə bütün əsgərlər nümunə olmuşdu.
Salam, hər birinizi salamlayıram, hörmətli tədbir iştirakçıları, hörmətli bizim ordumuza xidmət edən zabitlərimizi və milli qəhrəmanımızı, Allah bizim canını sağ eləsin. Bugün burada bizim Nərmanov rayon Saqqalar Şurasının kollektivi iştirak edir və biz mütəmadi olaraq bütün məktəblərdə keçirilən şəhidlərimizi istər anı yerini, istər ad günlərini onları yad eləmək üçün, unutmamaq üçün, unutturmamaq üçün hər zaman biz orada iştirak edirik, aksaqqal olaraq və bəq gördüyünüz bizim o tələblərimiz, şahidlərimizin milli mənəvi ruhda, hərbi vətənpərvərli ruhda yetişməsi üçün öz tövsiyələrimizin və öz təcrübəmizdən irəli gələn qiymətli hadisələrlə onları tanış edirik və onlara öz məsləhətimiz, tövsiyələrimizi veririk. Amma sizi salamlayıram. Mən də şəhidlərin ruhuna dua edirəm. Onların önündə başlayıb. Burada şəhid atası, anası iştirak edir. Onların simasında bütün şəhidlərin valideynlərinə can sağlığını razı edirəm. Şəhid Kur'an-ı Kerim'də qeyd olunur ki, ona ölü demək olmaz. Şəhid həmişə diridir. Bildiyiniz kimi, onların hesabına biz indi burada ürək konusu danışırız. Azərbaycan xalqı, rəhbərimiz və ordumuz onun birliyi nəticəsində bizim torpaqlarımız azad oldu. Siz bilirsiniz ki, 17-20 yaşında gənclərimiz əsasən o döyüşlərdə iştirak elədi. Və Şuşa kimi bir qalanı, almaz bir qalanı, onların hünəri, rəşadəti, qəhrəmanlığı, sücəyəti nəticəsində düşmən məğlub oldu. Şuşa azad oldu. Şuşanın azadlığı bildiyiniz kimi Azərbaycanın azadlığı deməkdir. Şuşa Azərbaycanın Qarabağın incisiydi. Yatmaq üçün. Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün. Hüseyn halatsız nə gözəl söyləmişdi. Bəli, qəhrəmanlar yurdu yaşatmaq üçün can verirlər. Xoşbəxtlik 80 il, 90 il, 100 il yaşamaq deyil. Xoşbəxtlik unudulmamaqdır. Mən Səidi, mən Qazaqlıyam. İlk öncə sizi Qazaq Xeyriyyə İctimai Birliyi İdarə Heyətinin sədri Profesor İlham Pirməmməd onun adından salamlayıram. Şəhidlərimizə rəhmət diləyirəm. Ruhun şad olsun Səidi. Mən Səidi bir Qazaqlı müəllimin dilindən tanımışdım. Səid şəhid olanda o müəllim belə bir status yazmışdı. Məhəd İqid komandir. Sən cənnətdəsən. Cənnətdə görüşənə dək. Və fikirləşdim ki, bir Səidin şəkilinə baxdım, gülən simasına baxdım. Fikirləşdim ki, mən Səidi tapmalıyam. Səidin valideynlərini tapmalıyam. Tapdım Səidin valideynlərini. Və mənim qarşımda məğrur, qəhrəman bir ata dayanmışdı. 30 il bundan öncə. Qarabağın müdafiəsi üçün ilk özlü müdafiə bataryonu yaradan insanlardan biri Nofər Qasımov dayanmışdı. Mərd, məğrur bir ata dayanmışdı qarşımda və mən o zaman Səidin qəhrəmanlığına qətiyyən təəccüb etmədim. Təbii ki, Nofər mənim kimi atadan Səid kimi bir oğul dünyaya gəlməli idi. Səid incəsənət duyumlu bir insan olur. Mən onu araşdırdıqca, yaxından tanıdıqca gördüm ki, Səid incəsənət duyumlu insan olur. Səid poeziyanı sevib. Səid bəlkə də öz yolunu poeziya
sahəsində davam etdirsəydi, o gözəl şair olardı, bəlkə böyük bir yazıcı olardı. Məsələ Vidadi Babanlı ilə Səidin gözəl münasibəti, Seyran Səqabət ilə onun gözəl münasibəti bunu deməyə haqq verir. Səid mənim düşüncələrimin, xəyallarımın, arzularımın qəhrəmanıdır. Səid vətənin unudulmaz qəhrəmanıdır. Səid zəfərimizin, tariximizin qəhrəmanıdır. Bəli, Səid ölməyə yox, məhz öldürməyə getmişdi Qarabağa. Və o qələbəni qazanmağa getmişdi, qazandı. Necə ki, Nofər müəllim deyir ki, mən Hadrutu qoruya bilmədim. Hadrutu Səid qoruya bildi. Hadruta Səid bayraq sanca bildi. Əziz balalar, hörmətli valideynlər və əziz qonaqlar. Mən təqdim olundum, 82 nömrəli məktəb Nəriman rayonunda yerləşir. Oranın direktoru kimi, lakin mən o məktəbdə 40 il müəllim işləmişəm. Və 40 il tariximizi uşaqlara öyrətmişəm. İndi onların içərisində səhvlər də olub, düzgünlüklər də çoxdur. Və mənim dərs dediyim sinifdə şagirdlərindən nə az, nə çox 11 nəfər şəhid olub. İndi burada danışılanda şəhidlər haqqında Seyran müəllim yəqin gördü mənim gözümlə necə yaş axırdı. Bilirsiniz, valideyn öz balasını necə sevirsə, müəllimi də öz şagirdini o cür sevir. Onun nazı ilə, onun əsəbləri ilə, onun arqazları ilə yaşayır. Əlbəttə belə bir övladı itirmək valideynə necə təsir edirsə, müəlliminə də o cür təsir edir. Burada deyirdi, bəli, mən məktəb direktoru işləyəndə həmin şəhidlərimizin başının üstündən yazdırmışdım. Vətən yolunda, torpağın azadlığı uğrunda öldürən varsa vətəndir. Və mən bunu televiziya kanalında da demişdim. Və mən sədaqət xanım sizə çox dərin təşəkkürümü bildirəm ki, belə bir tədbir təşkil elədiniz. Sizin şagirdlər bu tədbirdə iştirak elədilər və bunu təşkil edən, rəhbərlik edən hər bir müəllimə, hər bir valideynə dərin təşəkkürümü bildirirəm bir müəllim kimi. Təşəkkür edirəm, vaxtınız aldığınız üçün. Çox sağ olun.